Alo. Talim Hanım, her vaxtınız xeyirli olsun. Sizi Bakuteve'den Tural Müseyibov'la rahat edilir. Siz bugün imzalamışsınız Sənəncam muavin. Evet, bilirsən nə var? Ged mətbuat oxu, gedin qutardı, bəsdir, bu şey mənə boğaza suallarla. Dərbəqə zəng görürsün, gedin mətbuat oxuyun da. Biz də mətbuatı da Talim Hanım, dəqiqləşdirmək istəyir. Lənkəran Şəhər İcra Hakimiyyətinin başçısı Taliq Qaraşov əsəbləşdirən nədir? Muavini Rasilə Arif qızının vəzifəsini itirməsi, yoxsa muavininin yeniyetməni döyüb ara yerdə icra başçısını dilətişə salması? Yoxsa başçının Rasilə Arif qızını işdən çıxarmaqla Lənkəran Şəhər İcra Hakimiyyətinin ictimai, siyasi və humanitar məsələlər sahəsində böyük itki yaşaması? Axı, Rasilə Arif qızı həm də bu şöbənin müdiri idi. Başçı və muavinin eyni xarakter və xasiyyətə malik olduğunda düşünmək olar. Necə deyərlər, illərdir bir yerdə çalışan rəhbər heyətin xarakterlər də deyəsən uyğunlaşıb. Muavin yeni yetməni amansızca döyür, Taliq Qaraşov da jurnalistin üstünə qışqırmaqla başqa bir formada təzyiq nümayiş etdirir. İyerarxiya ilə muavinin başçıya tabeliyini nəzərə alsaq, böyükdən ibrət götürdüyündə düşünmək olar. Tərbiyə metodunuz faciəvidir, cənab Qaraşov. Sizin səsiniz yeniyetməyə qalxan əlin təzyiqini özündə əks etdirir. Bu dəfə media üzərində. Bilirsən nə var? Ged mətbuat oxu, gedin qutardı, bəsdir, bu şey mənə boğaza suallarla. Dərbəqə zəng görürsün, gedin mətbuat oxuyun da. Biz də mətbuatı da Taliməm, dəqiqləşdirmək istəyir. Ümumilikdə 26, Lənkəranda isə 10 illik icra başçısı fəaliyyətinizdə ən yadda qalan günləri yaşayırsınız, cənab Qaraşov. Bugünə qədər bir dəfə də olsun Lənkəran Şəhər İcra Hakimiyyətinin başçısına zəng etməyən bir çox jurnalistləri bu zəngə vadar edən sizin rəhbərlik etdiyiniz strukturda yüksək posta təmsil olunan rəsmi şəxsin yol verdiyi zorakılıq idi. Biz sadəcə son baş verənləri dəqiqləşdirmək üçün sizə zəng etmişdik. Tabelinizdə olan əməkdaşlardan məsul sayılırsınız. Bunu da xatırlatmağı özümüzə borc bilirik.